Harut və Marutun hekayəsi. Bəqərə surəsinin 102 və 103-cü ayətlərində Harut və Marutdan bəhs edilir. Bu iki mələk Allah tərəfindən imtahan məqsədi ilə Babilə göndərilib, onlar insanlara sehir öyrətməyə başladılar. Amma məqsəd yalnız imtahan idi. İnsanlar onlardan sehir öyrənməyə başlamazdan əvvəl bu iki mələk onlara deyirdi, biz yalnız bir imtahan vasitəsiyik. Diqqətli olun, küfrə düşməyin, yəni harama və ziyana yönəlməmələrini xəbərdar edirdilər. Amma buna baxmayaraq insanlar onlardan sehir öyrəndikdə daha çox ərlə arvad arasında nifaq salmağı və insanlar arasında ixtilaf yaratmağı öyrəndilər. Lakin Harut və Marut sehri öyrətməklə yanaşı onlara bir şeyin vacib olduğunu da deyirdilər. Allahın izni olmadan bu biliklə heç kimə zərər verə bilməzsiniz. Yəni, bütün bu sehir sadəcə insanlara zərər vermək üçün idi və fayda vermirdi. Və ən önəmlisi bu iki mələk sehir öyrənənlərə bunun əvəzində axirətdə heç bir fayda əldə etməyəcəklərini bildirdilər. Yəni, sehir və fal ilə məşğul olmaq insan axirətini məhv edir. Sonunda Harut və Marutun hekayəsi bizə dərs verir. Gerçək bilik yalnız Allahdan gəlir, pis yola düşmək isə insanı yalnız itirir. Sehir insanı həqiqi əxlaqdan və Allaha yaxınlıqdan uzaqlaşdırır. Qaranlıq Pərdə kanalında daha çox belə maraqlı və dərindən düşünməyə vadar edəcək videoları izləmək istəyirsinizsə, abunə olmağı unutmayın. Bəyənin və kanala abunə olun.